Bu da bizim xəmirimiz. Baxın xəmirin gözəlliyinə. Maşallah bura. Bulkunun xəmirinə nə gedir? Süd 600 qram, duz, pesok 1 qaşıq, stalovu. 1 xörək qaşığı pak maya, suxoy droş. Bunları yaxşıca qarışdırırıq. Qatılaşana qədər əvvəlcə əlavə etdiyimiz un duru halda belə qalmalıdır ki, aparamız şişsin. Xəmiri qorxuzmaq olmaz. Yumurta ilə pesoku. 300 qram ərinmiş kərə yağı əlavə edirik. Unumuzu ələkdən keçirdirik sitadan. Qarışdıra. Mən 1 çay qaşığı vanilin əlavə etdim. Qatılaşana qədər qaşıqla qarışdırıram. Sonra əllə yoğuracam. Məndə burada 2 kilo unun, 2 kilonun 1 kilo 800 qram ununda elə un var ki, yəni tez tutur, qatılaşır. Elə un var, yumşaq olur. Ona görə unun çəkisini mən sizə düzgün deyə bilmirəm. Xəmirimə baxın, uca yığılır, gör nə gözəl. Bundan artıq un əlavə eləmək olmaz. Qızım, yağı əlavə elə qabın qıraqlarına. Ay, sağ ol. Yağla çoxlu yoğuracam bunu. Xəmirimiz hazır. Gözləyirik, xəmir qalxanı. Xəmirimiz hazır olunca yumurtanın ağını 300 qram tvorога, şor yəni, şit şor vururam. 200 qram üzüm. Bir 50 qram da pesok. Yaxşı qarışdırıram. Bu bulkunun içidir. 1 stakan mak, yarım stakan su, 4 çay qaşığı da pesok. Bulkunun bir içidir makla. Qoyuruq odun üstünə, suyu quruyana qədər. Makdan hazırlanan içliyimiz də hazır. Bu da bizim xəmirimiz. Kündələrimizi hazırlayırıq. 20 dəqiqə dayansın. Video çəkib qoymuşam. Qızlar haqqında. Qızlar karyera qurur. Bəli, mən heç nə demirəm. Bütün qızlar karyera qurmalıdır. Mənim qızımın da karyerası var. Mən demirəm heç kim ərə getməsin, getsin tez, yəni heç nə eləməsin. Ağıllı oğlanlara gedin. Yəni indiki oğlanlar ağıllıdır. Yazıq uşaqların işi gücü yoxdur. Azərbaycanda da biraz çətindir də. Görürəm ki, oğlanların vəziyyəti çətindir. Evlənmək üçün çətinlik çəkirlər. Karyera qurmağa nə var ki? Ailə qurun, karyera qurun. Bəziləri yazıb, öz qızınız karyera qurub, özünüz bəxtəvərsiniz. Bəxtəvərəm. Kasıb oğlana getmişəm, yamaqçı, ayaqqabı tikirdi. Gəlib Rusiyaya düşmüşük, 2 dənə körpə uşaqla, 1 yaşında, 2 yaşında. İnanın ki, nə əzablar çəkmişik. İkimiz bir-birimizə kömək edib qalxmışıq, Allaha şükür, milyoner deyilik, yaxşı həyatımız var. Qızım da 1-ci kurs tələbəsi gedib ərə, indi də oxuyur, işləyir də, institut bitirib, yenə təzədən instituta girib. Yəni, ər evində oxumaq, işləmək ayıb deyil. Mən heç kimə demirəm ki, oxuma, işləmə, tolka ərə get. Kündələrimiz hazırdır. Sonra içərisinə içliyini qoyuruq. İçərisi hazırdır. Görürsünüz, bax belə bükürük. Beləcə, bu şəkildə. Bax, bu hissələri beləcə kəsirik. Bunlar bişəndə qəşəng partlayır. Yumurta çəkirik üstünə. Göndəririk 180 dərəcəyə. Gəl bax qızım. Bax, gəl. Bunu götürdüm. Bunu qoyuram indi onun yerinə. Dəyişirik. Mama, nə olub? 4 dənə yemişəm, tərpənə bilmirəm, 5-cini yemək istəyirəm. Atova demərsən, birini də yesəm.